Cəlləbəd rayon xalaylı kənd sakini Sadiq Orxanovzadə İsa oğlu Mənim müraciətim buradan cənab prezidentimizə Mehriban xanımadır ki, bizim dəyərli qardaşımız Elnur Şükurov biz kasıbların qayğına qalırdı. Qəzi ailələrin, şəhid ailələrinin qayğına qalırdı. Cəlləbədin bütün problemin bütün problemi ışıqlandırırdı. Yol işi, qaz işi, bundan su su problemim, yol problemim, işıq problemim. Məsələn, mənim kimi kasıbların işləri işıqlandırırdı. Mən özüm Cəllab adının Xəllikəndənəm. Sadıqovəm Zəhsioğlu. Mənim öz güclü problemim var. Mənim evim aşır qəzalı vəziyyətdədir. Mənim özüm keçənlər bu vaxtı Çox çorluluq çəkdim. Elnur müəllim sağ olsun. On internetdən mən birincə tanışdığım ondan internetdən onun kanalı, Sədat ev kanalından nömrəsini götdüm. Zəng elədim efirə. Dərhal o ağaşdaşlarından mənim evimə ərzaqı bir aylıq yolladı. Dictatımız Malikəsa Novasəstəndir. Mənim qışına odunu sağ olsun verdirdi. Mənim kimi yüzlərlə cəlləbatda ailənin dayağında oldu. İndi onu şərləmə ilə tutdurublar. Mən burdan səs danlayan prezidentimizə, Mehriban xanıma. Elmur müəllim azadlıq. Elmur müəllim gözəl adamdır. Cəlləbadan fəxr edir. Cəlləbadın bütün qayığına qalandır. Cənab prezident, siz özünüz axı icazə veribsiniz media. İ media hər bir işi işıqlandırın. Işı Elmur müəllim də ona görə bütün hər bir işi kördən işıqlandırırdı, sizə çatdırırdı. Siz də köməklik edir, edirdiniz. İndi onu tutublar. Mən buradan bütün Elnur sevenlərin adından sizə müraciət edirəm. Cəhab prezident. Elnur müəllim azadlıq. Elnur müəllim azadlığa buraxın. Onun övladı var. Onun 2 dənə körpə balası var. İndi onun da balaları Elnur müəllimin yolunu gözləyir. Elnur müəllim biz kasiblərə görə Cəllabadın probleminə görə tutulub. Elvur Məllim azadlıq. Mənim sözüm buraya qədər. Cənab Prezident Mehriban Xanım, Elvur Məllimi azadlığa buraxın. Nə olar? O cəlləbalın qeyrətli oğlanlarının biridir. Kasının, qay, qazi ailələrindən, şəhid ailələrinin qayğına qalandır. Ona azadlıq verin, başsadım. Mənim deyəcəyim buraya. Bu buraya qədər.